Bu, benzinlə işləyən kiçik təyyarənin səsidir. Bu isə elektrik mühərriyi olan təyyarənin səsi. Benzinlə işləyən təyyarələr çox səslidir. Onları saxlamaq baha başa gəlir və onlar zəhərli tüstülər buraxır. Elektrik təyyarələr isə daha səssizdir. Onları idarə etmək daha ucuzdur və heç emissiya buraxmırlar. Elektrik mühərrikin təhlükəsizliyinə nəzər salsanız, həmin mühərrikin ənənəvi daxili yanma mühərrikindən qat-qat daha etibarlı olduğunu görərsiniz. Onların yeganə çatışmazlığı qısa məsafə uçmalarıdır. Lakin daha yaxşı bataryalar ilə bu da dəyişəcək. Günəş hücrələri ilə təchiz olmuş ən məşhur elektrik təyyarə Solar Impulse ki, dünya ətrafında dövrə vurub. NASA həm də elektrik ötürmə sistemini sınaqdan keçirir. Kommersiya maşınları artıq hava şovlarında elektrik təyyarələrini sərgiləməyə başlayıb. Almaniyalı istehsalçı Siemens'in yüngül iki oturacaqlı təyyarəsi var. Bu təyyarə arxası içə planerlərdə çəkə bilir. Sloveniyanın Pipistrel şirkətinin istehsal etdiyi alfa elektronun içində nasazlığı qabaqcadan müəyyən edib, nöqsanlı batareya hüceyrlərini izolə edən kompüter var. Hazırda süni intellektin işləmə müddəti və artıqlığı o dərəcədədir ki, biz idarəsi asan olan və son dərəcə etibarlı nəqliyyat vasitələri istehsal edə bilərik. Təkrar doldurula bilən bataryaların ömrü 45 dəqiqə ilə 2 saat arası, uçuş müddəti isə yarım saat olur. Bu da elektrik təyyarələri təkcə təlim üçün yararlıdır. Lakin buna bir əngəl var ki, həmin əngəl özü idarə olan maşınlara da mane törədir. Bu da nizamlanmaların olmamasıdır. Baş aviasiya istehsalçıları asasiyası elektriklə işləyən təyyarələrə əhatə edəcək standartlaşdırma prosedurları üzərində razılıq əldə etməyə çalışır. Bu vasitələrin sertifikatlaşdırılması üçün beynəlxalq standartlar olacaq və bu, hər hansı ölkədə bu cür vasitələr inkişaf etdirmək istəyən şirkətlərin işini asanlaşdıracaq və onların dizaynlarını təsdiqlətdirə biləcək. Ekspertlər deyir ki, elektriklə işləyən kommersiya təyyarələri artıq gələn 5 il ərzində istehsal olunmağa başlaya bilər.